aparılan danışıqlar nəticəsində hərbçilərin bugün qaytarılması mümkün olub. Onlar hazırda Şuşa şəhərindədirlər. Hərbçilərimizin sağlıq durumunda heç bir problem yoxdur. Müdafiə Nazirliyi əsir düşən hərbi qulluqçular haqqında rəsmi xəbər yaydı. Dekabrın 18-də gündüz saatlarında Laçın rayonunun dövlət sərhədi istiqamətində Azərbaycan ordusunun 2 hərbi qulluqçusu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu, əskər Hüseynov Teymur Ələddinoğlu və əskər Mustafayev Murad Mikayloğlu əlverişsiz hava şəraitində yolu azaraq qarşı tərəfə keçib. Aparılmış danışıqlar nəticəsində hərbi qulluqçuların bugün geri qaytarılması təmin olunmuşdur.